Rusiya işğalçıları Lugansk vilayətinin Rubejnoye, Severodonetsk, Papasniya, Kremenniya və Lisiçansk şəhərlərini ateşə tutublar. Bunu Lugansk vilayətinin rəhbəri Sergey Qaydayı deyib. Stat, təxminən saat 6:30-da düşmən Lisiçansk'daki yaşayış massivini ağır artilleriya ilə vurdu. Bir neçə çox mərtəbəli bina ciddi dağıntılara məruz qalıb. Ölən və xəsarət alanların sayı dəqiqləşdirilir. Dağıntılar olduqca çoxdur. Xilasedicilər sağ qalanları xilas etməyə çalışırlar. Statın sonu.